İranda növbədən kənar prezident seçkilərinin ikinci turunda səs vermə başlayıb. Bütün səslər hesablandıqdan sonra ölkədə seçkilərin nəticələrinin iyulun 6-sı səhər saatlarında məlum olacağı gözlənilir. Prezidentlik uğrunda 69 yaşlı keçmiş səhiyyə naziri, islahatçı Məsud Pezeşkiyan və İran liderinin Ali Milli Təhlükəsizlik Şurasındakı 58 yaşlı nümayəndəsi mühafizəkar Səid Cəlili mübarizə aparır. Qeyd edək ki, iyunun 28-də İranda 4 namizədin iştirakı ilə prezident seçkisi keçirilib. Birinci turda qalib müəyyən edilmədiyindən prezidentliyə namizədlər Məsud Pezeşkiyan və Səid Cəlili ikinci tura keçib.